Neftçi komandası növbəti oyunlar üçün hazırlığını davam etdirir. Ağqaralar Premier Liqanın 6-cı turu çərçivəsində Zirə ilə üz-üzə gələcək. Sentyabrın 15-i Zirə Olimpiya kompleksində keçiriləcək görüşə saat 18-də start veriləcək. Oyunda ədalət prinsiplərini Elçin Məsiyevin başçılıq etdiyi hakimlər briqadası qoruyacaq. Qeyd edək ki, mövsümə yaxşı başlamayan Neftçi hazırda çempionatda 9-cu pillədə qərarlaşıb. 5 turdan sonra 4 xal toplayan komanda hələ ki qələbə qazana bilməyib. Paytaxt təmsilçisi lider Turan Tovuzdan 9 xal geri qalır. Xatırladaq ki, Bakı klubu çempionatın son turunda səfərdə Şamaxı ilə üz-üzə gəlib. Gərgin keçən qarşılaşmada qolsuz bərabərliyi qeydə alınıb.